Dostlar, bugün sizlərlə itlərimlə video çəkirəm dostlar. Baxın, bu mənim sevimli totum Duduşka. Bu da mənim sevimli Çaplinim. Çapa. Gəl bura, çapa. Çapa. Mənim çapam və totum birlikdə dava edirlər. Dudum. Çapa telefonu dişləyir. Çapa, gəl görüm çapa. Çapa. Dudu, itlər özləri üçün oynayırlar. Mən heç vezlərinə də almırlar. Baxın, Toto orada sümük tapıb yeyir. Çapa da burada sümük tapıb yeyir. Dudu, baxın, çapa sümük yeyir. Totumun, Dudu, o da qəşəng. Bax, Dudum, bax. İç kameraya baxmaq istəmir dostlar. Ədə niyə bax? Yalama. İx, sənin boyun bax. Yenə, uzan. Yəni görə bununla oynayalım biraz. Kıçı, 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 kıçı. Kıçı, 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 kıçı. Baxın, Duduşka və Çapaşka bir-birlərini dişləyirlər. Çapa oynağan itdir. Totu kameralardan uzaqlaşdı və görünmür. Ey, hələ qaçırsan, sən çapa. İtlərlə video çəkmək, dostlar, çox çətindir. Çünki itlər kameralardan qaçır və onları çəkmək çətin olur. Dostlar, baxın, totumu dişləmə. Totumu diş, baxın, it davası gedir, dostlar, bu dəqiqə. Çapa totunu dişləyir. İtlərin böyük savaşı və sonunda çapa böyük olduğu üçün çapa qalib gəlir, totu isə uduzur. Özünüzə yaxşı baxın, sağ olun.